Hörmətli tamaşaçılar, Opera Studiyası və Azərbaycan Televiziyası mayın 26-sı saat 20-də sizi Dahilər layihəsi çərçivəsində Unudulmazlar adlı bədii musiqili gecəyə dəvət edir. Gecədə repressiya qurbanı olmuş şair və ziyalılarımızın, Ömər Faiq Neymanzadənin, Bəkir Çobanzadənin, Hüseyin Cavidin, Əhməd Cavadın, Mikayıl Müşfiqin yaradıcılığına müraciət ediləcək. Sevilən sənətçilərin ifasında onların şeirləri və sözlərinə yazılmış mahnılar səslənəcək. Biletləri şəhərin mərkəzi kassalarından və iTicket az saytından əldə edə bilərsiniz.